قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Şeyh, bir elim talebe var. Mesela ki bizim talebelerde problem gördü. Yani bizim başına gidip gelir mecmelere. Onlar... Vallahi elim talebesidir. Bizim salamat kardeşlerde problem görür. Ha, bizim talebesi. Yani ne dedi soruşmuşuz? Disir öğreneydi. Oprus bizimle gelip gelirdi. Yok, eğer görürsen muhalifdirsə, indi məlum oldu ki, muhalifin dalınca danışman qeybət deyil. Getirmeyin ona, uzaqdır yani. Uzaqdır yani. Qabağ deyirdiler, biz qeybət eləyirik. Sən de, ben qeybət de eləməmişik. Əksinə, mən de deyirdim, abi, mən de qışqırdım, bu qeybət deyil, bu sünnədir. Axırda onlardan danışanda, onlar dediler ki, daha bizə qarşı danışanda, biz de danışacaq. Bir yanda ki, bak, qeybətdir, yox. Müxalifin danışa danışmaq qeybət deyil. Yəni, bunlardan danışanda qeybət olur. Onlar danışsa qeybət deyil. Şeyhdən, keçən bu sualı vermişdim, çox qardaşlar yox idi. Bu Adil ilə Əlxana İminnoy bidət əhli demək olar? Adil ilə Elxan bidətçidirlər. Yani biz deyə bilərik. Əlbəttə, deyə bilərsiniz, rahat. Çünki onlar sələf olmayı baxı. Hətta müzakirə eləyib, bunlar sələfi idilər. Onlar bidətçidir. Çünki onlar ki, o əsaslarla gedirdilər. Ha. Gedirlər. O əhlüsünlə əsaslarına müxalifdir üsuluna. Əhlüsünlə üsuluna birinə müxalif olsan, artıq əhlüsünlə sayılmırsan. Onlarda isə paketdir. Ha, ona görə onlar bidətçidir. Amma o birisilərini bidətçi demirik. Azmış deyirik. Səhv deyirik. Məsləhət görmürük. Ha, amma bidətçi demirik yox. Olub bilməmişik, bilən sonra tərk eləmişik. Burada nə var? Lap dünən tərk eləmişəm. Bildim, tərk elədim. Burada nə var ki? İndi mənim yanımda 15 il olub, deməli mən demək yaxşın olmaz ona. Yox, bilindi, çox gözlədi ki, düzələrlər hər ikisi. Əlbəttə, kifayət qədər çox dedi. Mən adının özündən dedim, məsələn. Dedim, sən bu fikirləri tərk eləməsən, mən səndən çəkindirəcəm. Bizim aramızda söhbət olub axı. O birisi isə danış da əfsanədir. Danış da gəldi. 2005-ci ildən bu başladı məsələn bu öz aranızda. Bu Adil ilə başladı 11-də. 2011-də. Hə, Adil ilə o vaxt ki bu şiələr hicab nümayişləri edirdilər ha. Təhsin Adil. Hə, o vaxtı bilirsiniz ümumiyyətlə dünyada və ya ölkədən nəsə gedir. O vaxtı hələ suallar verirlər. O vaxtı ondan soruşdular ki, bəs bu əməza dedi ki, güc olsa çıxmaq olar. Ha, ondan qabaq mənə gəlib deyirdilər, indi onun ətrafındadırlar onlar. Onlar gəlib deyirdilər, bu belə şeylər danışır. Mən deyirdim, ay, yaxşı zəndə ol. Ola bilər, başa düşməm sən, ola bilməz. Çünki mənim dedim, hamımız eyniyik. Yəni, sən dedim, artisti gelirdilər. Aydındır. 11-də. O birisi də çoxdan idi problemi, Əlxanla çoxdan idi. Burası sadəcə dəvəti görə susurdu, deyirdi, düzələr. Çalışırdıq, məsələn, şey olanda uşaqlar oturanda da onu deyirdim, sən elə bir yana gedəndə deyirdim, sən ver xütbəni, o bir şeylərə deyirdim, siz oturun. Deyirdim, qoy, hə, yaxşı, şöhrət istən, çıx danış, tanısınlar sən, qutarda, hə, sakitləş də. Hə. Lakin insandır da, içində əgər xarabdırsa da, neynisən elə, quyu boşdursa nə qədər su dök, yenə boşalacaq. Belədir. Onların qayıtmasında artıq ümid yeri var, çəkilən belə. Bilirsiniz, Allah bilir. Qayıtmasında tövbə eləsələr, əgər əhlüsün umalcımanın mənhəcini qəbul eləsələr, təbii ki, biz o saat deyəcəyik, ya gəl, biz baxacaq qıraqdan. Həm öz danışıqlarına, sonra da ətrafına. Biri deyir, mən dönmüşəm, ətrafı da xavaricilərdir. Belə dönmək olar. Sən sələfi olsun, xavaricilər sənə oturmaz heç vaxt. Heç vaxt oturmaz. Ona görə sələflər nə deyib? Kim özün gizlətsə də ətrafın gizlədə bilməz. Ətraf görsənir. Şeyhlərin yanında görüşmək sizin tərəfinizdən olmuşdur ki, yəni onlar tərəfindən. Şeyhlərlə gedib otur şeyhlərin yanında bu məsələ. Yox, şeyhlər elə şeyhlərdən gəlir də bu söhbət. Bu söhbət elə şeyhlərdən gəlir. Şeyhlər deyib ki, bax kim bu fikirdədir? Xavaricdir. O şeyhlərlə getmək olar, bilirsiniz, qardaşlar. Adam səmimi olsa, adam 50 nəfər yanında deyib kafirdir. İndi Kəbəyə Rəbbinə and içir ki, deyir, məli şey deməmişəm. Belə adamla hara gedəsən? Gecici şeyhi yanında deyir ki, mən deməmişəm. Heç nə deməmişəm. Elə çıxacaq ki, yəni buna böhtan atılıb.
Yox, səmimi olsaydı isə, bəli, belə fikir olub, bəli. Və ya, bəli, mən belə fikirləşirəm. Şeyh də onun başı salsa, ondan sonra hə, çıxar hə, deyər. Və ya demişəm, tövbə eləmişəm, hə, bilinər. Amma əməlləri göstərmir də. Aydındır. Məsələn, elə elmlilər var ki, Misirdə təkfirçilərdir. Olağa sərifi görürlər olağa. Hələ kifayət də Əbu İshaqül Hüveyni. Təkfirçidir. Bunlar sələfi görür. Amma bir şey də var da, qardaşlar. Bunlar da fərqlidir ya. Hamısı eyni deyil olar. Hamısı fərqlidir. Yəni, hamısı adillə deyirlər. Elxan ariza aləmdir. Adil ariza aləm. Sonra olan içində o belə danışanlar var. Hamısı danışmır. Gör, sən çoxsa danışmır. O danışanlar var. Onlar da hamısı ayrı-ayrıdır. Yəni, mənhəcdə, yanaşmada, baxışlarda. Sadəcə, mumdur. Mumiyadır. O mumiyalıq birləşdirib onları. Mumiyalıq nədir? Mumiyilik. Mənhəcdə problem olsa da danışma, çünki danışanda bölünür. Ona görə elə belə qalsın, elə kim necədir? Rəşad da vardı. Rəşad başqa aləmdir. Onları birləşdirən nədir? Onları birləşdirən nədir? Hansı ki? Mumiyilik. Ki danışma. Mənhəcdə problem olsa da danışma. İxvanlarla fərqi nədədir? İxvanlar deyir, əqidədə də problem olsa danışma. İndi o gün qardaşlar qoyublar, bilin ki, indi ixtilafın vaxtı deyil. Yaxşı, ixtilaf üçün vaxt var. Haçandır vaxtı, yaxşı. Haçandır. Deyir, filan firqələr var, filan firqələr var, filan sələflər, filan firqələr ola deyiblər, danışıblar. Yəni, biz sələflər belə görmüşük, oxumuşuq. Filan firqələr heç kəs deməyib ki, onlara, aa, filan firqələr var, gəlin danışmayın, indi. Yəni, o demək istəyir ki, bütün dünya sələfi olandan sonra danışarıq. İxtilafın da vaxtı var. Ona danışıqdır. Yəni, bilmirlər, bilməyən qardaşları necə iqna eləsinlər ki, bizim olun, arxan olun, biz düzük. Aydın da, qardaşlar. Şimdi, sualım bir sınavdır. Onlar nəyə qarşı birləşiblər ki? Mumeyyiliyidə. Mumeyyiliy. Yəni, məqsəd odur ki, sən kimisə təkfir eləyirsən, mən isə eləmirəm, ol günən qal, amma aramızda ixtilaf eləməyək, bir olaq. Adil də o mənə təklif eləyirdi. Hətta misal gətirdi, dedi, filan vaxtı tarixdə bir dənə hakimi bir qisim təkfir eləyib, bir qisim təkfir eləməyib. Onlar buna görə ixtilaf eləməyiblə aralandı. Mənə təqdim eləyirdi bu mənhəci. Mən deyim, abı nə danışır, ha? Aydındır. Şeyx olub tarixdə elə şey, bir də onun... Ya, tarixdə o Həccac hakim olmayıb ki. Aydındır, Həccac hakim olmayıb. Yəni, dövlət başçısı, xəlifə olmayıb. Hətta olsa da o dəlil deyil, axı. Ola bilər hansısa alim, hətta sahabi, nəs eləsin, o dəlil deyil. Məsələn, kimsə Hüseyin radiyallahu anh və ya İbn-i Zübeyri dəlil gətirirsə ki, hakimə qarşısıma olar, biz deyəcəyik, batildir, yox, olmaz. Nə üçün? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyib olmaz. Və salam. Sahabələrdən istəyir Abu Bakr, istəyir Maviyyə, istəyir Abu Ali radiyallahu anhu əcməyin. Hansısa bir dənə hərəkət qəbul olunmur. Çünki nasa dəlilə müxalifdir hərəkəti. Dəlil birincidir. Şəxs yox. Aydındır?